Salamlamaqdır kanalınızı izləyicilərimiz. Masazır qəsəbəsi yeni Masazır MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 13 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 52 kvadrat metrdir. Mənzilimizdə mətbəx, zal bir yerdədir, yəni studio. Açıq balkonu var. Mənzilimiz qazlı kupçalı binadır. Yerləşir. Gördüyünüz kimi kombi, qaz. Düz görünür, gözəl belə bir mənzərəsi var. Mənzilimiz əşyalarla birgə verilir, əşyasız da verilir. Əşyasız qiyməti 45.800 manat, əşyalı qiyməti 48.800 manat təşkil edir. Asma tavan, duş qəmi. İstəyiş radiatorları. Dediyim üçün əşyalar da mümkündür, əşyasız da. Abunə olmağı unutmayın.